Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. Qeyd elədiyimiz kimi bir qrup müəllimlər 15 oktyabrda sertifikasiya imtahanına cəlb olunmuşdu. Bu, əsasən MİQ imtahanından keçən və 5 ili tamam olan müəllimlər üçün idi. İmtahandan çıxan müəllimlərdən yadlarında qalan sualları mənə göndərənlər olub. Mən də həmin sualların izahını sizlərə təqdim edəcəm. Ola bilər müəyyən rəqəmlərdə, məsələn 7 olmasın, 8 olsun, amma müəllimlərin qeyd elədiyinə görə, yəni bu suallar onlara düşmüşdü. Və bu növbəti imtahana, növbəti vaxtlarda keçiriləcək sertifikasiya imtahanına girən müəllimlər üçün əlavə köməkdir, yəni ən azı sual tiplərinlə tanış olmaq üçün. İndi başlayaq suallarımızın izahına. Birinci sualımız, müəllimlər, 3 dəftər 10 karandaşın qiyməti 2 manat 7 qəpikdir, 3 dəftər 5 karandaşın qiyməti isə 1 manat 62 qəpikdir. 2 dəftər və 2 karandaşın birlikdə qiyməti neçəyədir? Mən kanalda sertifikasiya hazırlıq videoları, sonra sınaqlar, tam səmimi, yəni o dərslərə, sınaqları bir-bir izləsəz, bu gün, yəni burada indi sizə təqdim edəcəyim 10 sualın hər birinin bu və ya digər formasını orada görə bilərsiniz. Təbii ki, ədədləri, rəqəmləri fərqli formadır. Gəlin bu sualımızı həll edək. 3 dəftər, baş hərflərini yazıram. 3 dəftər, üstəgəlik 10 karandaş bərabərdir 2 manat 7 qəpik. 3 dəftər, 5 karandaş, üstəgəlik 5 karandaş bərabərdir 1 manat 62 qəpik. İndi bizdən 2 karandaş və 2 dəftərin birlikdə qiymətini soruşur. Bu sonra bizim baxacağımız hissədir. Biz əvvəlcə nə edəcəyik müəllimlər? Əvvəlcə bir dəftərin qiymətini tapacağıq və ya bir karandaşın qiymətini tapacağıq. O tapdığımızdan istifadə edib digəri tapacağıq. Sonra burada bizə şərti müxtəlif formada verə bilər təbii ki. 2 dəftər 3 karandaş verə bilər, 5 dəftər 2 karandaş verə bilər. Əsas hər birinin yenə birinin qiymətini bilməkdir. Bura baxanda, yəni 5-10 saniyə bura baxanda burada görmək olur ki, tərəf-tərəfə çıxsaq burada, bu 3 dəftərlə 3 dəftər gedər. Yəni 3 dəftərdən 3 dəftər çıxanda 0 qalır. 10 karandaşdan 5 karandaş çıxanda nə qədər qalır? 5 karandaş. Heç görürsünüz, sistem tənlik demirəm. Sadəcə formu bu formada yazırıq, tərəf-tərəfə çıxırıq. 2 manat 7 qəpikdən 1 manat 62 qəpiyi çıxıq. Pul çevirmələrlə bağlı kiçik bir nüans var burada. 1 manatımız bilirik 100 qəpikdir. Bunu mən 1 manat 107 qəpikdə yaza bilərəm. Və ya elə birbaşa 207 qəpik də yaza bilərəm bunu. 207 qəpik. 1 manat 62 qəpikimizdə 162 qəpikdir. Bunda çıxanda 5, ondan altında çıxanda 45. Bərabərdir 45 qəpik. Bura qeyd edirik 45 qəpik. İndi, müəllimlər, 1 karandaşla bərabərdir 45-i 5-ə böləndə 9 qəpik. İndi bəlkə də deyəcəksiniz, müəllim, bugün bir karandaş 9 qəpik deyil, yəni günümüzün reallığında. Amma hər halda yəni bu məsələ tərtib olanda bunlara baxmırlar. Bir karandaşı 1 qəpik də verə bilər. Yəni burada əsas məsələnin mahiyyətini düzgün öyrənməkdir. Yəni deyə bilərsiniz, gündəlik həyatımızda bir karandaş 9 qəpik deyil, müəllim. O aydın məsələ. İndi sonra nəyə baxırıq? İndi burada biz bir karandaşın qiymətini bildik. Bundan istifadə edib dəftərin qiymətini tapmalıyıq. Müəllim, onu necə tapacağıq? Çox sadə. Bu 9 qəpiyi mən birincidə də yerinə yaza bilərəm, ikincidə də. Amma baxıram ki, ikincidə ədədlər daha biraz kiçikdir. Ona görə hesablama baxımından rahat olacaq. Yazacağım bura 3 dəftər. Üstəgəlik 5 karandaşı burada 9 qəpik yazmışıq. 5 dəfə 9, 45 bərabərdir 162 yazacağım. Buradan da 3 dəftər bərabərdir. 162-dən 45-ə çıxanda 117 qəpik qalır. 1 dəftər də bərabərdir. 117-nin 3-ə böləndə 39. 39 qəpik. Artıq işimiz rahatdır. Yəni, sən bir dəftərin də qiymətini bilirsən, bir karandaşın da qiymətini bilirsən. Burada sənə isə verib 2 dəftər və 2 karandaşın birlikdə qiyməti. O zaman 2 dəftər deyirsə, 2-ni vuracaqsan 39-a, üzərinə gələcək. 2 karandaş deyirsə, 2-ni vuracaqsan 9-a. Çünki birinin qiymətini vurursan 2-yə. Bu da bərabərdir. 2 dəfə 39, 78 eləyir. Üzərinə gələrəm 18-i. Bu da bərabər 96 qəpik. Çətin məsələ idi mi? İlk baxışdan, təbii ki, bu sualı sən ilk dəfə görürsənsə, hazırlıq müddətində belə bir sual işləməmsənsə, hə, bu sual sənin üçün çətin gələcək. Amma bunu ən azı buna aid, bu tipə aid 4-5 dənə, yəni özə geniş yayılmış məsələlər tipidir bu. Heç bir problem yox. İkinci sual. İkinci sualın eyni şərti, təbii ki, ədədlər fərqlidir. Orada 74 yox, tutaq ki, mən 68 vermişəm, 118 yox, 70 vermişəm. Eyni sualı mən sizə izahlarda göstərə bilərəm. Yəni, kanalda paylaşdığım izahlar. 2 ədədin fərqi 74, ədədi ortası isə 118-dir. Böyük ədədi tap. Ədədləri bilmirəm. Yəni, tutaq ki, A və B ədədidir. A çıxılsın, B bərabər 74. Ədədi ortası 118-dir. Nə deməkdir? Yəni, baxın, A üstəgəl B-ni bölürəm 2-yə bərabərdir 118-ə. O zaman A üstəgəl B-nin cəmi nəyə bərabərdir? 118-i 2-yə vurarıq, eləyər 236.
İndi mən bunu sənə birbaşa demədim. Yəni deyə bilərəm ki, ədədi orta 118-dirsə, cəmi də 236-dır. Hardan alındığını da bax burada sənə göstərdim. Yəni isbat elədim ki, niyə belə yazırsan. O zaman yazarsan A üstə gəlib bərabər 236. Həmişə izahlarda altını xüsusi çizərək qeyd elədiyim bir dənə qayda var. Əgər sənə iki ədədin fərqi və cəmi verilirsə, o ədədləri toplayıb ikiyə böləndə böyük ədədi tapırıq, çıxıb ikiyə böləndə kiçik ədədi. O da belə qeyri-adi bir göydən düşmə qayda deyil. Əslində bu sistem tənliyin həllindən çıxan bir qaydadır. Amma mən sənə yəni sadə formada bu qaydanı deyirəm. Əgər sənə iki dənə bax belə fərq və cəm verilirsə, bura yazıram. Topla böl 2 bərabərdir böyük ədəd. Böyük ədəd. Çıx böl 2 bərabərdir kiçik ədəd. Yəni bunu bir yerə sən qeyd elə. Yəni bunu yadda saxlamaq da elə bir çətin deyil. İndi məndən böyük ədədi soruşur, amma mən sənin üçün kiçik ədədi tapacağam. 236-dan 74-ü toplayacaqsa 236 üstə gəl 74 bölünsün 2-yə. Nə qədər eləyəcək? Toplu böləndə 2-yə eləyəcək. Bu 100 310 eləyir 155. 155 böyük ədəddir. Kiçik ədədi də soruşa bilər. O zaman kiçik ədəd necə olacaq? 236 çıxılsın 74 bölünsün 2-yə. 236-dan da 74 2-yə böləndə çıxıb 2-yə böləndə eləyəcək 162 qalır. 162-ni də 2-yə böləndə 81. Bu böyük ədəddir müəllimlər, böyük. Bu isə kiçik ədəddir. Məndən böyük ədədi soruşur, təbii ki, 155. Çətin bir sual deyil. Gəldik zaman məsələsi ilə bağlı günün keçən və qalan hissəsi. Günün keçən hissəsi qalan hissəsindən 5 saat çoxdur. İndi saat neçədir? Diqqətlə qulaq asıraq müəllimlər. Keçən hissə və qalan hissə anlayışında, bax, hazırda mən sizə bu izahı, bu videonu çəkirəm 15:44-də. Bu günün keçən hissəsidir. Gecə saat 12-yə qədər qalan hissə isə günün qalan hissəsidir. Buradan bir nəticə çıxara bilərik ki, günün keçən hissəsi və qalan hissəsini toplayanda bizə nəyi verir? Bütöv günü verir. Bütöv gün, yəni sutkanı verir. Bütöv sutkamızda bir günümüzdə 24 saatdir. Yəni, mən bura sənin üçün bir dənə qayda yazıram. Keçən hissə, üstə gələk qalan hissə, bərabərdir gün. Bütöv, yəni bir gün. Yəni, bir gündə, məsələ, mən indi sizə danışıram 15:44-də. Bu demək günün keçən hissəsidir. İndiyə qədər olan vaxt. Axşam saat 12-yə qədər qalan vaxtda nədir? Təbii ki, günün qalan hissəsidir. Belə. Günün keçən hissəsi qalan hissəsindən 5 saat çoxdur. Bura yazıram keçən hissə, bura yazıram qalan hissə. Qalan hissədən 5 saat çoxdursa, qalan hissəni mən x götürəcəm. Günün keçən hissəsində x üstə gəl 5. Sadə primitiv bir tənlik vururuq. Əslində tam hissə nə deyə bilərsən? 1 kvadrat burada 5 1 kvadrat üstə gəl 5 yaz. Və bunların da cəmi nəyə bərabərdir? Az öncə qeyd elədim. Bir günə. Yəni, burada da saat verdiyinə görə, təbii ki, mən o günü saata çevirəcəm, yazacam 24 saat. Toplu 24 saatı bərabər edək. X üstə gələ, x üstə gəl, 5 bərabərdir 24-ə. 2x bərabərdir 19-a. İndi 19 2-yə bölünmür. Biz bunu necə eləməliyik? Saat və dəqiqəyə ayırırıq ki, cüt olsun və 2-yə rahat bölünsün. 2x də bərabərdir. 19 saatı yazaram 18 saat 60 dəqiqə. X də bərabərdir. Eləyəcək. 18-i 2-yə böləndə 9, 62-yə böləndə 30. Demək, x bərabərdir 9,30. Növbəti bir qaydanda deyirəm, bunu da bir yerə qeyd elə. Əgər sənlə bax, bu zaman məsələlərində saat neçədir soruşulanda günün keçən hissəsi nəzərdə olacaq. Amma belə təbii bunu da soruşa bilər ki, nə qədər vaxt qalıb, o zaman 9,30. İndi burada sənə deyir, indi saat neçədir? Saatımız neçədir deyəndə, sən mənə indi soruşsan ki, mənim saat neçədir deyəcəm 15:46. Yəni günün keçən hissəsini deyəcəm də. Yəni saat neçədir soruşulanda hansı vaxt nəzərdə tutulur? Günün keçən hissəsi. 9:30-un üzərinə, 9:30-un üzərinə gələcəm 5 saatı. Bu da bərabər eləyəcək 14:30. 9-dan 5 14:30. Demək indi biz saatımız neçədir müəllimlər? 14:30. Gəldik 4-cü suala. Sahəsi 64 kvadrat metr olan kvadratı iki düzbucaqlıya ayırdılar. Alınan düzbucaqlıların perimetrləri cəmini tapın. Gəlin baxaq. Bu bizim kvadratımızdır. Sahəsi 64 kvadrat metrdir. Sahəsi 64 kvadrat metrdirsə, avtomatik olaraq bunun tərəfi nə olur? 8. Yəni 8 olur ki, sahəsi 64 eləsin. İki düzbucaqlıya ayırdılar. Burada haqlı olaraq ağlınıza bir sual qala bilər ki, məlum, bu yuxarıdan aşağı yoxsa soldan sağa heç bir fərqi yoxdur. Yuxarıdan da aşağı yarsa eyni prinsipdir, soldan da sağa. Biz gəlin, bax, fərz elək ki, bunu buradan bax, belə bu formada kəsdik.
İki düz bucaqlı yayırdılar. Yəni iki bərabər düz bucaqlı demək istəyir burada. Bərabər düz bucaqlı. Bərabər. Bu bərabər söz olmalı. İki bərabər düz bucaqlı ayırdılar. Bu nə deməkdir müəllimlər? Onda bax düz bucaqların burada sizə xəyali olaraq şəkilini kənarda çəkirəm. Alınan düz bucaqların biri budur. Alınan düz bucaqların da biri budur. Yəni bunları birləşdirəndə yenə kvadrat alırıqmı? Bə. Bunun düz bucaqlının nəticə olaraq uzunluğu bunun tərəfinə bərabərdir. Bu 8-i də burada 2 yerə bölüb dediyinə görə burada 4 4 olur. Yuxarıdan aşağı bölsək deyəni prinsipdir də. 4 burada 8. Artıq hər bir iki düz bucaqlını bildim və bunlar bərabər düz bucaqlıdır. İndi bizə deyir ki, alınan düz bucaqlıların perimetrləri cəmini tap. Birinci düz bucaqlının fərqi yoxdur. Bunun perimetri nəyə bərabərdir? 2 vurulsun n-lə uzunluğun cəminə 8 üstə gələk 4-ə. 8-lə 4-ün cəmi 12 eləyir. 12-ni də 2-yə vuranda elədi nə qədər? 24. Bu düz bucaqlının birinin perimetridir. Bunun birinin perimetri 24-dürsə, təbii ki, digərinin perimetri 24 olacaq. Çünki bərabər düz bucaqlılardan söhbət gedir. Və perimetrlər də cəmin deyəndə 24 üstə gələ 24 bərabərdir 48-ə. Demək bizdə düz bucaqlanan perimetrlər cəmi nəyə bərabərdir müəllimlər? 48-ə. 5-ci sual, tənlikdir amma kifayət qədər sadə bir tənlikdir. Sadə deyirik, əslində burada sizi çaşdıran bu mənfi müsbət məsələsi ola bilər. Yəni x çıxılsın 40 bərabərdir 120 çıxılsın 3x. Burada neyəcəyik müəllimlər? X-ləri sağa sola keçirtmək məsələsi var. Təbii ki, bax, bu 3x-i bura keçirdəcəksən, bu 40-ı da bu tərəfə keçirdəcəksən. Yəni, məhsullar bərabərliyin bir tərəfinə, məlumlar bərabərliyin digər tərəfinə keçirilir. Və burada ən vacib unutmayacağımız qayda hansıdır? Hansı işarə soldan sağa və ya sağdan sola keçirsə, öz işarəsinin əksinə dəyişəcək. Çıx 3x bu tərəfə keçəndə müsbətlə əvəz olunur və bu x-lə də 3x-in cəmi eləyir 4x. Bərabərdir. 40 da keçir, təbii ki, 120-nə toplam olacaq. Çünki 40-ın işarəsi nədir? Mənfi. Bu tərəfə keçəndə toplam olacaq. 3x-in qabağında nə var? Mənfi. Bu tərəfə keçəndə toplam olur. Bu da bərabərdir 160. X də bərabərdir 160-ı da böləndə 4-ə nə alınacaq? 40. Doğru cavab burada 40-dır. Gətirib yerinə də yazaq. 40-dan 40 çıxanda 0 qalır, 120-dən 120 çıxanda 0. Yəni tənliyin kökünü gətirib yerinə yazanda onu düz alınırsa, demək həll edilmiş. Düz həll edilmiş. 6-cı sual. Azalan çıxılan fərq bölməsinin ən sütun, yəni azalan çıxılan fərq bölməsində sənin bir saatlıq sənə dərs keçilə bilər, tutaq ki. O dərsdə sənin yadda saxlayacağın ən vacib dərsin özəyi olan cümlə budur. Azalan çıxılan və fərqin cəmini 2-yə böləndə azalan tapırıq. Azalan çıxılan fərq dərsinin əsas qayəsi budur. Digər suallar bundan törəmə suallardır. Yəni, azalan, çıxılan və fərqin cəmini, mən baş hərflərini yazdım, azalan çıxılan fərqin cəmini, böləndə 2-yə bərabər də azalanı verir. Gəlin bunu sadə bir, hələ suala keçməmişəm, başqa bir sadə bir ədədlər üzərində bunu ispat edək. Məsələn, tutaq ki, 10 çıxılsın 5 bərabərdir 5 qalır. Məlumlar, 15, 5. Azalanımız 10-dur, çıxılanımız 5-dir, fərqimiz 5-dir. Toplayaq hamısını. 10-dan 5, 15, 20. 20-ni 2-yə böləndən alındı, 10. Azalanı aldıq, bəli, aldıq. Bu qədər sadə. Yəni, niyə belə alınırı çox qeyri-adi düşünmək lazım deyil. Burada da indi bizdən azalanı soruşur. Artıq sənə azalan, çıxılan bir fərqin cəmini 360 verib. Sadəcə sən burada 360-ı böləcəksən 2-yə bərabər eləcək 180-ə. Amma suallar dəyişə bilərlər təbii ki. Deyə bilərlər ki, tutaq ki, azalanın 5-də 4 hissəsindən 2 vahid az olan ədəd. Yəni sualları uzada bilərlər. Əsas sənin bilməli olduğun bax bu cümlədir. Gəldik 7-ci sualımıza. Kater məsələsindən bağlı olan bir sual nümunəsidir. Sürət məsələsinin bir növ olan. Qeyd olunur ki, müəllimlər, çayın uzunluğu 72 kilometrdir. Yəni, yolumuzun uzunluğu 72-dir. Kater çayın axınına qarşı sürəti 18 kilometr bölünsün saatdır. Çayın axma sürəti isə 3 kilometr saatdir. Kater bu məsafəni gedib qayıtmağa nə qədər vaxt sərf eləyir? Kater məsələlərində bilməli olduğumuz dəfələrlə, yüzlər dəfə demişik, bunu 100 dəfə demişik. Bax, bu çaydır, çayın istiqamətini oxuna göstərir. Axına qarşı sözü var və axın ilə var. Bunu biz mən sizə loru dildə külək demişdik. Küləklə öz, məsələn, tutaq ki, külək istiqamətində gedirsiniz, bir də küləyə qarşı gedirsiniz. Külək istiqamətində gedəndə sanki sizin hərəkətinizdə bir irəlləmə var da, külək sizi daha tez aparır. Küləyə qarşı gedəndə isə ona bir dirənmə var. Yəni, sizin sürətinizi yavaşıdır. Bu prinsipdən biz deyirik ki, axın ilə olanda V kater üstə gələk V çay olur. Yəni, bu axın ilə, yazıram bura, axın ilə. Yəni, bunu əzbərləmək yox, mahiyyətən başa düşmək lazımdır. Tutaq ki, indi ox işarəsi bu tərəfədir, tutaq ki, katerin istiqaməti. Bu axına qarşıdır.
axına qarşı sürətlər çıxılır. Bu olacaq axına qarşı. Aydındır müəllim? Tamam. Gəlin indi bunu suallarda tətbiq edək. 72 kilometr məsafə qalıb qıraq da buna baxmırıq. Burada sənə nə verilib? Çayın sürəti verilib. Amma katerin öz sürəti yoxdur. Həmişə kater məsələlərində bu və ya digər formalarında fərqi yoxdur. Sənin əsas məqsədin kater və çayın sürətini ayrı-ayrılıqda bilməkdir. Katerin və çayın sürətini ayrı-ayrılıqda biləndən sonra məsələdə hansı şərti soruşsun, onlardan istifadə edib rahatlıqla tapmaq olur. Burada indi sənə bir cümlə deyib. Az öncə dedim, axına qarşı sürəti 18 km bölünsün saatdır. Demək yazacaqsan ki, bura məlum, V kater çıxılsın V çay bərabər 18 km bölünsün saat. Aferin. İndi burada katerin sürətini də mən tapmalıyam axı prinsip olaraq. Çünki sonra axına elə getmə söhbəti var. Neyə necəksən? Gətirib burada yazacaqsan V kater çayın sürətini yerinə yazacaqsan. Bərabərdir 18, V kater də bərabərdir 21. Əla, katerin sürətini də tapdıq. Məlum, onlar da 18-in üzərinə birbaşa 13 gəlir. Bu əzbərdir. Mən burada sənə göstərirəm ki, niyə 23 gəlirik. Demək, katerin sürəti 21 olub ki, 21-dən çayın sürətini 3-ü çıxanda axına qarşı olan sürətimiz olub 18. İndi bizə deyir ki, kater bu məsafəni gedib qayıtmağa nə qədər vaxt sərf eləyir. Ümumiyyətlə, müəllimlər, su məsələlərində, çay məsələlərində gedib qayıtmaq məsələsi varsa, sadə bir məntiq var da burada. Kater suyun istiqamətində gedirsə, qayıdanda nə olacaq? Axına qarşı. Və ya axına qarşı gedirsə, qayıdanda nə olacaq? Axın ilə. Demək, gedib qayıtma məsələlərində siz həm axın ilə söhbətini görəcəksiniz, həm də axına qarşı. O zaman gedib qayıtmağı tutaq ki, axın ilə axına qarşı gedir və ya axın ilə gedir. Axına qarşı tutaq ki, getdi. 72-ni böləcəksən nəyə? 18-ə. Burada verib də 18-i. Bərabərdir 4 saat. İndi axına qarşı gedibsə, qardaş, qayıdan nə olacaq? Axın ilə olacaq. 72-ni böləcəksən nəyə? Sürətləri cəminə. Yəni 21 ilə 3-ün cəminə. Çünki qayıdanda axına ilə olacaq axı. 21 ilə 3-ün cəmi eləyir 20 neçə? 4. 72-ni 24-ə böləndə 3 saat. Məndən soruşur ki, cəmi nə qədər vaxt sərf eləyər, çünki gedib qayıtmaq. Bu 4 saatla da 3 saatı toplayacaqsa, nə eləyəcək 7 saat. Mən məsələləri, ola bilərsiniz bunu bir neçə saniyə həll edirsiniz. Mən bunu 5 saniyə yazaram. Məqsəd burada sizin bu izahdan nəyisə götürməyinizdir. Gəldik 8-ci sualımıza. En uzunluğundan 4 dəfə kiçik olan düzbucaqlının perimetri 70 metrdir. Düzbucaqlının sahəsini tapın. En uzunluğundan 4 dəfə kiçik deyirsə, uzunluğu enindən 4 dəfə böyük olacaq. Bura x-dir, burada 4x-dir. Perimetr də nəyə bərabərdir? Enlə uzunun cəminin 2 mislinə, yəni 2 vurulsun, 4x üstə gələk x bərabərdir 70. Mən 4x üstə gələk x bərabər 35 də yaza bilərəm. Yəni, artı aydın məsələdə olar. Sadəcə, onlar ilk biz hələ bunun əlifbasını öyrənmirik ki, keçmiş. 4 ilə x, 5x, 2-yə vuranda 10, x bərabərdir, buradan 7 tapırıq. 7. İndi müəllimlər, düzbucaqlının sahəsini soruşur. Bax, perimetr verilib, perimetrdən istifadə edilib sahəni tapmaq, sahəni verilib, sahədən istifadə edilib perimetri tapmaq, bu həndəsənin kvadrat və düzbucaqlıda əsas məsələlərdən biridir. Onda bizim düzbucaqlımızın uzunluğu 28 olur, çünki 4-ü 7-yə vurursa, eni də 7 olacaq, 28-i də 7-yə vuracaq. 7 dəfə 8, 56, 5 yadda, 7 dəfə 2, 14, 5 də yadda, 19. Burada 7 dəfə 8, 56, 196-dır. Doğru cavab nəcədir? Doğru cavab 196 kvadrat metr. 9-cu suala baxırıq müəllimlər. Dəfələrlə həm sınaqlarda, həm izahlarda verdiyim suallar. Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu 5 cm-dir. Kvadratın sahəsinin 5-də 1-ini tapın. Kvadratdır. Kvadratın daxilinə bir dənə çevrə çəkirik müəllimlər. Kvadratın daxilinə çəkilmiş çevrədə bilməli olduğun qızıl qayda nədir? Əgər kvadratın daxilinə çevrə çəkilibsə, kvadratın daxilinə çəkilmiş çevrənin radiusu kvadratın tərəfinin yarısına bərabərdir. Və ya əksinə, radiusun 2 misli kvadratın tərəfinə bərabərdir. Məsələn, bura A-dırsa, bura 2A olacaq tərəf. Bax, məqsədi, prinsip budur. Burada baxanda görmək də olar da, bax, bunun uzadanda diametr verilir. Diametr bura bərabər olduğundan, bu da bunun yarısıdır. Burada qeyri-adi nəsə bir çətinlik yoxdur. Radius 5 cm-dirsə, yəni bura 5-dirsə, tərəf nəyə bərabər olacaq? Dedik ki, 2 mislinə. Onda burada eləyəcək 10. Kvadratın tərəfi 10-dursa, sahəsi nəyə bərabər olacaq? Onu vuracaqsan, ona bərabərdir 100 kvadrat santimetr. Amma sənə deyir ki, burada kvadratın sahəsində 5-də 1-ini tap. 100-ün də 5-də 1-i,
sadə ədədin hissəsinin tapılmasıdır. 105 5-ə 1 105-ə 20 kvadrat santimetre. Bu qədər sadə müəllimlər, sadəcə diqqətli olmaq lazımdır. Gəldik sonuncu sualımıza. 10-cu sual. 3 ardıcıl tək ədədin cəmi 729-dur. Böyük ədədlə kiçik ədədin cəmini tap. Biz bunu x ilə yaza bilərik. Ardıcıl tək ədədlərin formulu kimi 2x üstə gəl 1, 2x üstə gəl 3 və s. O biraz uzun olacaq. Gəlin mən sizə daha bir sadə qayda deyim. Əgər belə say verilibsə, eyni fərqlə artan ədədlər varsa, yəni eyni fərq dediyimiz burada müəyyən qanuna uyğunluq deməkdir. Təbii ki, burada 2 çartan ədədlər ola bilər, 3-3 çartan ədədlər ola bilər. Həmişə bu cəmi, yəni 729-u böləndə 3-ə ortadakı ədədi alırıq. 729-u 3-ə böləndə ortadakı ədədi alırıq. 243. Bizim də neçədən ədədimiz var? 3 dənə. 3 dənə nöqtə çəkirəm. 1, 2, 3. Orta yazıram 243. Ardıcıl tək ədədlər neçə-neçə artır? 2, 2. Afərin. 2 çıxıram, əvvəlki ədəd alıram. 2 gəlirəm, sonraki ədəd alıram. 245. Demək bizim axtardığımız ədədlər hansılarıymış? 241, 43, 45. İndi bizdən də bunların cəmini soruşur. 241 ilə 245-in də cəmini. Üzərinə gəlirəm, bərabər edir 486. Bu qədər müəllimlər. Özünüz də gördüyünüz kimi çətin suallar yox idi. El imtahanı düzdür, bu gün imtahanda az müdavim müəllimlər iştirak edirdi. Müəyyən bir məhdud sayı idi. Baxmayaraq imtahanda elə baxdım ki, imtahandan çıxandan sonra müəllimlərdən yazan 55 bal və s. var. Əvvəlki imtahanlarda da bilirsiniz ki, 7 nəfər müdavimimiz 60 bal yığıb. Respublika üzrə yüksək nəticədir. Siz də yəni bu sualların hər biri hazırlaşmayan müəllimlər üçün çətin gələ bilər. Amma əminliklə deyirəm, bizdə hazırda olan müəllimlər üçün bu sualların hər biri olduqca sadə suallardır. Çünki bunlardan biz dəfələrlə işləyirik. Yeni qruplarımız açılıb və açılacaq, dərslərə qoşulmaq üçün, ətraflı məlumat almaq üçün burada qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun müəllimlər, inşallah növbəti izahlarda görüşərik.